Dekabrın 15-də İstanbulda keçirilən Xəzər forumunun sonunda müxtəlif nominasiyalar üzrə Xəzər mükafatları təqdim olundu. İlin Xəzər Dövlət Adam mükafatına regionda həyata keçirilən transmillli layihələrdə liderliyinə görə Azərbaycan Respublikasının prezidenti İlham Əliyev layiq görülüb. Mükafatı Türkiyənin Enerji və Təbiət Ehtiyatlar Naziri Taner Yıldız Azərbaycan Prezident Administrasiyası İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənova təqdim edib. Azərbaycanın Nəqliyyat Naziri Ziya Məmmədov və Türkiyənin Nəqliyyat Dənizçilik Naziri Bineli Yıldırım ilin ən yaxşı layihəsinin icraçısı mükafatına layiq görülüblər. Xəzər Elmi mükafatı professor Kemal Karpata, Xəzər Media mükafatı isə Türkiyəli jurnalistlərə təqdim olub. Xəzər sənət mükafatı Azərbaycanlı müğənni Tünzalə Ağayevaya, ilin ən yaxşı tam metrajlı filmi mükafatı Dağlıq Qarabağ problemində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsindən bəhs edən Qafqaz filminin müəlliflərinə təqdim edildi.